Bir vaxtlar hansı elobaya ayaq bassaydın, təndirə rast gələrdin. Təndirdə bişirilən çörəyin ətri isə kəndin bu başından o başına kimi yayılardı. Ona görə də çörək təndirdən çıxan kimi əvvəlcə qonum qonşulara paylanılardı. Təəssüf ki, indi bu qədim adət ənənə tədricən unudulub gedir. Kəndlərdə təndirlər sıradan çıxır, çörək bişirənlərin sayı da getdikcə azalır. Heç kim işləmək istəmir, çörək bişirmək istəmir. Hələ güc vurublar zavod çörəyinə, təndirdən qaçırlar, odunla qoyurlar. Bugün bir çox evlərdə çörək, toyuq və balıq ləvəngisi qaz cihazlarında bişirilir. Ancaq müsahibimiz Xalıq Qafarov hesab edir ki, təndirdə bişirilən çörək, eləcə də balıq və toyuq ekoloji cəhətdən çox təmiz və olduqca dadlı olur. Gələcək bu bacı anaya demək istəyirəm ki, hər həyətdə təndir olmaq məsləhətlidir, hər tərəfli təndir xeyirli gedir. Xalıq dayının fikrincə çörək bişirmə sahəsində nə qədər yeniliklər olsa da, təndiri heç nə əvəz edə bilməz. Gəlin bərəkət rəmzi olan təndirləri qoruyaq və gələcək nəsillərə ötürək. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.